içkin olsaydı çoxu gedib çıxa bilməzdi. Yəni parkdan keçəcəyinə sərbəst gəlir parkın içində. Tam bir də bax baxın. O nəvə dağına təkrir bilməzdi ki. İndi nəsə başına gəlib də yəqin ki. Nəsə başına gəlib. Avtobusa da minir də ümumiyyətlə. Avtobusa minir. Qabaqdan əyləşdi deyə görüm ki, bunu keçib tərəsi avtobusa minir.